Bankda hesab açılmalıdır. Tutalım ki, Cavanşir Məmmədov xalq artisti olmaq istəyir və ona mənim xidmətlərim də yol verir. 50 qəpikdən millətin 10 milyon millətimiz var. 10 milyonun 5 milyonun qoyuruq qırağa. 5 milyonun 50 qəpikdən 5 minə qədər, 10 minə qədər nəyə imkan çatırsa, həmin hesaba pul köçürülür. O hesabda 5 milyon yaranandan sonra bir ilin ərzində yarandı. O 5 milyonun 4 milyonu elə hamısı 4 milyonu Mədəniyyət Nazirliyinin balansında olur ki, o sənət adamları xəstələndə o aktyordur, müğənnidir, nə bilim rəssamdır, nə bilim hər kimdir. O həmin o milyondan xərclənsin onun sağlamlığına görə. Demir ki, falan kəs yaxşı müğənnidir, sevirəm. Onu 50 qəpik 1 manat verəndə dünya dağılır. Bu pul yığıldı. Bu pul təsdiq eləyir ki, əgər burada 10 minlən, 5 minlən söhbət getsə, müğənnilər adam tapıb gəyib o pulu ödətdirərlər. Ancaq 5 milyonu ödətdirmək çətindir, o mümkünsüzdür. O pul yığılandan sonra, bəli, o təsdiq eləyir ki, bu müğənnini sevənlər 5 milyon, 10 milyonun yarısı sevir. Bu real bir şey deyil, Cavanşir. Real eləmək olar.